Aparıcı Zaur Kemal'ın ayrı bir telekanalında yayımlanan Həmin Zaur verilişi bu hafta efirə getməyib. Proqramın yayımının dayandırıldığı ve Zaurun sözü gedən kanaldan getdiyi iddia edilib. Zaur Kemal açıklamasında məsələ ilə bağlı yayılanlara cevap verib. O bildirib ki, yay tətilinə yollanıb. Hamı elə düşünür ki, verilişin bağlandı. Yox, proqram yeni mövsümdən yayımını davam etdirəcək. Hətta bir çox yeniliklərimiz də olacaq. Ayrı birdən də getməmişəm.